Salam, mən sizlərcilərim. Mən bugün sizə YouTube'da çox qeyri-adi olmayan, yəni elə bil ki, əvvəl qeyri-adi videoları paylaşırdım, indi elə bir video olmayacaq. YouTube'da gəmli kliplər, insanları aldatan klipləri göstərmək istəyirəm. Yalnız sizə bunların bir dənəsini göstərəcəm sizə. Amma xoşunuza gəlsə video, yeni videolar da hazırlayacağım həmin bu gəmli kliplərin. Yəni siz təkcə baxın, xoşlayın, qalanı boş şeydir. İndi mən videonu durdurum, tutacağım. Sözlerim ağırdır, dokunur kalbe.
Ben sizler bu kadar. Elə bu. Bu video lazım değil aslında. Sağ olun, salamat kalın.